Salam dəyərli izləyicilər. Qəbələ şəhərində Qəbələnd parka yaxın bir ərazidə 10 sotu yarım torpaq sahəsi satışa çıxıb. Kommunal xətlər mövcuddur. Evin kupçası, yəni köhnə ev olsa da evin kupçası var. Evdə yaşayış da var. Turistik bir yerdədir. Torpaq iki yerə bölmək olan bir vəziyyətdədir. Həyətində böyük meyvə ağacları var. Burdan dağ mənzərəsi var, ancaq ki hava tutqundur. Ona görə görsənmir. 10 sot yarım torpaq sahəsidir. Qiymət çox münasibdir. Yerləşmə yerinə görə 100 min manata təklif olunur. Yəni, yarım sot burada heç nəzərə alınmır. Bir sotu 10 min manatdan torpaq sahəsidir. Halbuki, bu ərazidə torpağın bir sotu 13-15 min arasındadır. Təcili satış olduğu üçün bu qiymətə qoyulub. Bir də qeyd edeyim, torpaq sahəsi 10 sot yarımdır. 6 sot kupçadır, çıxarışdır. 4 sot da sənədində qeyd olunub, bu ərazidə düşür. 4 sot da, deməli, zəbt sahəsidir. Ancaq sənədində hamısı qeyd olunub. Faktiki 10 sot yarım olduğu qeyd olunub. Yəni, çox, necə deyim, bir sotuna müəyyən qədər xərc çəkib burada kupça almaq mümkündür. Bu qaydada 10 sot yarım torpaq sahəsidir. Qəbələndə yaxındır, Asqat restoranına yaxındır, çay kənarı sayılır bura, Polat Həşimov küçəsindən gəlmək olur, Heydərliyev prospektindən gəlmək olur. Kirayənin ən yaxşı işləyən yerlərindən biridir. Bu ərazidə torpağın sotu 13-15 min arasındadır. Biz sizə təklif edirik, bir sotu 10 min manatdan, yarım sotdan nəzərə alınmır, 10 sot yarım torpaq sahəsini 100 min manata təklif edirik. Ciddi şəxslər əlaqə saxlasın. Ətraflı məlumat veriləcək.